Esselamu aleykum değerli Müslümanlar. Bir izleyicimizin rəyinə gözüm sataşdı və istədim bugünkü videomuzu həmin rəyə həsr edim. Sözü gedən rəyi sizə təqdim edirəm. Qardaş, mən namaz qılıb nə xeyir görmüşəm ki, sən də namaz qılmayanlara qılmağı tövsiyə edirsən. 17 ildir ki qılırdım və 2 ildir ki tərk etmişəm və yenidən tövbə etmək istədim içimdən gəlmir. Çünki Allah məni düşmənin qarşısında güldürdü, dualarım qəbul olmur. Halbuki Allah Quranda öz qolunu vəd verib, amma heç də həqiqətləri görmürəm. Buna görə də mən müsəlman deyil, xristiyan olmaq istəyirəm. Xristiyanın bərəkətini görəndə ona daha meyil edirəm. Məndən bu qədər. İlk öncə söyləyim, Muhammed sallallahu aleyhi və səlləm Allahın yer üzərində yaşadığı ən sevimli qulu. Dünyaya göz açdığı gündən ölənə qədər həyatı əzab-əziyyətlər, üzüntülər içərisində keçdi. Taifdə daşlandı, qanlara qərq oldu. Müşriklər tərəfindən təhqir oldu, söyüldü. Aylarla acından qarnına daş bağladı. Uşaqlıqdan yetim qaldı. Evladlarını, nəvəsini, döyüşlərdə qohumlarını itirdi. Səcdədə düşmənləri tərəfindən üzərinə heyvan pisliyi qoyuldu, üzünə tüpürüldü. Xəstəliklərə tutuldu, amma bir dəfə də olsa Rəbbinə şikayət etmədi. Rəbbim məni düşmənlərim ilə alçaltdın söyləmədi. Əksinə, Rəbbim mənə qəzəbli olmadığını halda başıma gələnlər vecimə deyil söylədi. Rasulullahın sallallahu aleyhi və səlləm və onu izləyənlərin dərdi dünya deyildi ki, dünyaya görə narahat olsunlar. Və yaxud İsa aleyhissələm müşrik yahudi və romalıların əlindən nə əziyyətlər çəkdi. Heç bir peyğəmbər Allaha təslim olan insanlara, möminlərə, dünyada cənnətə nail olacaqlarını vəd etməyib. Əksinə bu dünyanın möminlər üçün bir zindan olduğunu, kafirlər üçün isə cənnət olduğunu qeyd ediblər. Əgər bir insan çıxarlarına, nəfsinə görə bu dinə girərsə, mütləq nəfsinə görə də çıxacaqdır. Rəbbinin ondan tələb etdiklərini haqqı ilə anlamayıb, mənfəətləri xətrinə İslamı qəbul edən şəxs bu dini haqqı ilə anlamamışdır. Allah Azə və Cəllə Bəqərə surəsi 214-cü ayədə buyurur. Yoxsa sizdən əvvəl gəlib keçənlərin başına gələnlərin bənzəri sizin başınıza gəlməmiş, cənnətə daxil olacağınızmı güman edirsiniz? Onlara elə fəlakət və sıxıntı dəymiş və elə sarsılmışdılar ki, hətta Peyğəmbər və onunla birlikdə iman gətirənlər Allahın köməyi nə zaman gələcəkdir demişdilər. Bilin ki, Allahın köməyi yaxındır. Yəni Allahın bütün əmirlərini yerinə yetirmədən, həyatınızın hər anında Allahın qulu olub da, bu qulluq yolunda önünüzə çıxan çətinliklərə sinə gərmədən, malı və canı Allah yolunda fəda etmədən, imtihan gərəyi Allahın mal, can və uşaqlarınıza verdiyi müsibətlərə səbr etmədikcə, cənnət qazanılmaz. Cənnət elə ucuz deyildir, cənnət o cənnətdir ki, bu dünyada həyatını ən şiddətli və əzab əziyyətlə keçirən birisi, saniyəlik bir anlıq cənnətə girən kimi bütün dünyada çəkdikləri, dərdləri, qəmləri unudacaqdır. Heç yadına belə düşməyəcək. Cənnət, Allaha yaxın olmaq o qədər də ucuz deyildir. Subhanallah, çətinliklərə, sıxıntılara düşən sahabələr Allah Rasulunun sallallahu aleyhi və səlləm yanına gəlib söyləyirlər ki, ey Allahın Rasulu, bizim üçün Allahdan yardım istəməyəcəmmi? Allah Rasulu isə sallallahu aleyhi və səlləm onlara belə cavab verir. Sizdən öncəkilərin başı ortasına mişar qoyub, ayağına qədər kəsərdilər. Onları dəmir daraqlarla darayıb, ətlərini sümüklərindən ayırardılar. Amma buna baxmayaraq, yenə də onları dinlərindən döndərə bilməzdilər. Siz isə çox tələsən bir qövümsünüz. Allah Azə və Cəllə Ənkəbut surəsində buyurur. İnsanlar elə güman edirlər ki, təkcə iman gətirdik demələri ilə onlardan əl çəkiləcək və onlar imtihan edilməyəcəklər. Biz onlardan öncəkiləri də sınaqdan keçirmişdik. Sözsüz ki, Allah doğru danışanları da, yalancıları da aşkara çıxardacaqdır. İnsanlar ancaq iman gətirdik deməklə başıboş buraxılacaqlarını mı zənn edirlər? Haqq hesablarını bu inanca mı görə təyin edirlər? İnandıq, iman etdik deyəcəklər və o dəqiqədə yallah hamınız cənnətə. Dünyada heç bir sıxıntı çəkməyəcəklər və axirətdə də qurtuluşa nail olacaqlar. İmtihan edilməyəcək, testlərdən keçirilməyəcəyinizi düşünürsünüz. İman etdik, yəni inandıq söyləyənlərə səslənir Rəbbimiz. Söyləyir ki, iman etdik deməniz yetmir. Bu, iman iddialarımızın sübutunu, əməlini istəyəcək Rəbbimiz.
iman etdim deyən insanlar mütləq sözləri ilə əməlləri, iddiaları ilə həyatları, düşüncələri ilə hərəkətləri birmi, deyilmi deyə imtihan olunacaqlar. Quranda keçən bir məsələyə inandım söyləyib. Sonra o məsələ çərçivəsində imtihan olunub, sadiqliyi yoxlanıldığı anda. Eynən kafirlər, müşriklər kimi rəftar göstərərsə, o da onlardan olar, Allah qorusun. Hansı məsələdə bir inam, bir iman iddia irəli sürmüşüksə, o barədə bir imtihan çıxa bilər qarşımıza. Məsəl üçün sədəqəyə və yaxud zəkata inandığımızımı iddia edirik? Əgər bolluca pulum olsaydı, mən də Allah yolunda xərcləyərdim, deyiriksə, bu məsələdə bir imtihan gələcəkdir bizə. Allah günün birində bolca pul verəcək, bu imkanı yaradacaq, onun sağlam inandığını və yaxud sadəcə yola verdiyi bir kəlmə söylədiyini mütləq ortaya çıxaracaqdır. Və yaxud bir insan, əgər boş vaxtım olsaydı, mən də Allahın kitabını oxuyub öyrənər, namaza başlayardım mı söyləyir? Bu məsələdə bir iman mı ortaya qoyur? Allah Azə və Cəllə günün birində onun qarşısına bolluca zaman çıxardıb, sözündə sadiq olub olmadığını ortaya çıxardacaqdır. Hanı qardaşım, hanı o iman iddiasında olub da, pandemiya səbəbi ilə evinə həbs olunduğu halda, bol-bol zamanı olduğu halda, hələ də namaza başlamayan insanlar, hamısı sadəcə bəhanələrdir. İtayət etməyin bəhanələri. Çünki Rəbbimiz söyləyib, namaz canı könüldən Allaha itayət edənlərdən başqasına ağır gələr. Canı könüldən itayət edən insan, odlar içərisində olsa belə səcdə edəcəkdir. Baxın, yalançılar və sadiqlər bu imtihanlar ilə ortaya çıxar. Bir yaxınımız dünyanı tərk etdikdə, Allah bizdən bir əzizimizi aldığı zaman, İnnə lillahi və innə ileyhi raciun, Allahdan gəldik, son dönüşümüz də onadır deyə bilməyib, sinəmizə başımıza vurub Allaha üsyan ediriksə, Allaha, Rəbbimizə təslimiyyətimiz naqistir demək. Və Allah bunu bu cür imtihanlarla ortaya çıxardır. Əgər bu imtihanlarla qarşılaşmırıqsa, ya ciddi inanmırıq deyə Allah bu fürsətləri bizim qarşımıza çıxarmır, ya da daha öncə Allah bu məsələlər barəsində bizim qarşımıza imkanlar çıxardı, bizi test etdi, amma biz bir şeylər etmədik. Ona görə artıq yeni imkanlar çıxmır qarşımıza. Rəbbimiz bizim nələrə qadir olduğumuzu bilir. Ona görə bunları mütləq ortaya çıxardacaqdır ki, sabah etiraz haqqımız olmasın, yalançılar sadiqlərdən ayrılsın. İmam Qurtubi söyləyir ki, bəla ən çox peyğəmbərlərə, peyğəmbər yolunun yolçusu olan alimlərə və onların yolunda olan səmimi möminlərə gələr. Bəla insanların iman dərəcəsinə görə gələr. Unutmayaq ki, bu dəqiqə qanları axıdılanlar, zindanlara basılanlar, cürbəcür bəlalara məruz qalanların imanları bizdən daha qüvvətli olduğu üçün bu cür imtihanlara tabi tutulurlar. Ancaq imanı zəiflər, kiçik sıxışdırmalar nəticəsində geri addım atmağa hazır olanlar daha az bəlalar ilə qarşılaşacaqlar. İşləri yağ kimi gedəcək, kisələri kaşloqları dolmağa, məqamları, kresloları böyüməyə davam edəcəkdir. Unutmayın, bir daha söyləyirəm. İnsanların imanı anlamayıb, cənnəti bu dünyada axtarmaqları ən böyük yanlışlarıdır. Rəbbimiz bizi həqiqi sadiqlərdən, siddiqlərdən və imtihanlar qarşısında tam bir təslimiyyətlə ona boyun əyənlərdən etsin. Əmin.